В преддверии еврейского Нового года, который наступает сегодня в среду, Иран вероломно напал на Израиль. İran İsrailə gözlənilmədən yeni il bayramı ərəfəsində hücum edib. Mən Təl-Əvivdə yaşayıram. Oktyabrın 1-dən 2-sinə keçən gecə İranın atdığı raketlərdən sonra ölkənin bütün mobil operatorları tərəfindən vətəndaşların telefonlarına dərhal evlərinizi tərk edin, sığınacaqlara qaçın mesajı gəldi. Bizim evlər bunkerlərlə təchiz edilib. Əgər bina köhnədirsə, onun məhəlləsində, yeni tikililərin isə elə evlərin içində bombalardan mühafizə otaqları mövcud. İran ardıcıl olaraq o qədər raket atdı ki, partlayışların səsi sığınacağın qalın divarlarından belə eşidilirdi. Atılan 200 raketin hər biri 650 kilogram trotil partlayıcı elementlə yüklü idi. İndi təsəvvür edin İranın aqressiyasını, əsl niyyətini. İordaniya, bəzi ərəb ölkələri, Amerika Birləşmiş Ştatları və Böyük Britaniyaya təşəkkürümü bildirmək istəyirəm. Məhz onların dəstəyi ilə 200 raketin hər biri havadaykən zərərsizləşdirildi. İsrail havadan müdafiə qüvvələri və dəmir qüvvələrimiz də lazımı işi görə bildi. Dağıntılara gəlincə isə Təl-Əvivdə bir neçə restoran və 100-ə yaxın binaya zərər dəyib. Bir neçə məktəb isə tamamilə yararsız hala düşüb. İran bu avia zərbələrlə Nəsrullah və Haniyənin öldürülməsinin qisasını almağa çalışdı. Amma olan yenə də İrana oldu. Çünki milyonluq raketləri məhv edildi. İndi isə bizim növbəmizdir. Onlara cavab verməliyik. Endirəcəyimiz zərbələrin İranın nüvə infrastrukturları istiqamətində olacağı istisna edilmir.